снимаю. Qondarma Donetsk Xalq Respublikasında Daxili İşlər Nazirliyinin akademiyasını bitirən məzunlar döyüş zonasına göndərmək üçün səfərbər edilib. Bu barədə Telegram kanalları məlumat yayıb. Məzunların valideynləri buna etiraz olaraq akademiya qarşısında piket təşkil edib. Qondarma qurumun deputatı Yelena Şkina valideynlərin etirazına cavab olaraq bildirib ki, onların övladlarının cəbhəyə aparılması qanunidir. O, hətta konservatoriya məzunlarının döyüşmək üçün Mariupola göndərildiyini deyib. Qeyd edək ki, Qondarma Respublika qanunlarına görə ali məktəb məzunları hərbi xidmətdən azaddır. Lakin son günlər hətta tələbələrin cəbhə bölgəsinə göndərildiyinə dair məlumatlar var. Почему о юридической стороне говорить? Да. Почему там было не юридически не обосновано и не значит, смотрите, чего-то. Смотрите, основании чего-то это должно быть. Тихо. Смотрите, мне об этом неизвестно. Поэтому мы и договорили, что вы придете в среду. До среды я сделаю запрос в академию. Я поеду еще раз в МВД. Я узнаю в корпусе, куда их распределили. И в среду я вам смогу сказать юридическое основание нахождения их там. Правильно я вас услышала? Да все это мы и сами уже узнаем, потому что нам отзвонятся, уже все сделается. И приказ будет...